Ötən il Mərkəzi Qan Bankının Gəncə bölməsinə nikaha girmək istəyən 1055 nəfər qan nümunələrinin yoxlanılması üçün müraciət edib. Həmin şəxslərdən 48-inin talassemiya daşıyıcısı, 2 nəfərin sifilis, ikisinin isə insanın immun çatışmazlığı virusu daşıyıcısı olduğu aşkarlanıb. Nikaha girən cütlüklərin hər birindən bölmənin ümumi laboratoriyasında hər biri 3 qram olmaqla 3 nümunə götürülür. Protokollaşdırılan qan nümunələrindən biri Gəncədə, digər ikisi isə Elmi Tədqiqat Hematologiya və Transfüziyologiya İnstitutunda müayinə olunur. Əsasən talassemiya, GİÇS və sifilis xəstəliklərinə görə yoxlanılan qan nümunələrinin cavabları 2 həftə ərzində məlum olur və nikaha girən cütlüklərə arayış formasında verilir. Tibbi müayinələrin nəticələrini təsdiq edən arayış 1 ay müddətində etibarlı sayılır. Bu tibbi müayinənin əsas prinsipi nədən ibarətdir? Ondan ibarətdir ki, əsasən bu talassemiyalı xəstələrin sayı azalsın, ümumiyyətcə sıfıra yenisin. Bu aparılan müayinələrin nəticəsi göstərir ki, bunun müsbət effekti vardır. Yəni, əhali maarifləndirilir, yoxlanılır, o tibbi müayinənin cavabı cütlüklərə xəbərdarlıq, məlumat verilir onlar haqqında, onlar da özləri qərar çıxardırlar. Yəni, biz bunlara məlumat veririk, bu xəstəliyin nəticəsi necə ola bilər? Əgər hər iki tərəfdə daşıyıcılıq varsa, bu cütlükdən mütləq xəstə uşaq doğula bilər. Bir olanda ya nikah ləğv olunur, ya da insanlar öz qərarlarını verirlər.